Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 15 aprel saat 12 radələrində 250 kilometrlik radiusla ərazidə dəyişkən buludlu hava şəraiti, şərq rayonlarının bəzi ərazilərində yağıntılı hava, dağlıq ərazilərdə isə qar izlənilir. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında cənub-şərq, şərq ərazilərində şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafə səfərdəki rayonlarda yağmursuz, dəyişkən buludlu hava şəraitinin olacağı proqnozlaşdırılır.